Aziz ve değerli kolektifimiz, sizin hamınızı virtual görüntüyle salamlayır, size sevgilerimi ve muhabbetimi gönderirəm. Bilirəm, indi çətin vəziyyətdə evdə oturmuşuq, ancaq bizim kolektifimiz heç vaxt öz fəaliyyətindən dayanmır. Evdə olarkən də fəaliyyətini davam etdirir. Siz bunu hər gün, gündə 3 məşq etməklə nümayiş etdirirsiniz və hesab edirəm ki, bu da bizim fəaliyyətimizin uğurla davam etməsinə bir işarədir. Baxmayaraq ki, bugün gərginlikdir, çətinlikdir, fəaliyyətsizlik prosesidir. Ancaq bu prosesdə biz İrəvan Teatrı öz yaradıcılığımızı davam etdiririk. Bu, əlbəttə ki, müsbət haldır və bu müsbət hal üçün hamınıza təşəkkürümü bildirirəm. Və bu pandemiya dövründə nümunəvilik nümayiş etdirirsiniz. Bunun üçün də mən sizə minnətdaram. Eyni zamanda istəyirəm buradan bəyan edim ki, siz İrəvan Teatrının kollektivi dövlətimiz, dövlətçiliyimiz uğrunda aparılan bütün işlərə, möhtərəm cənab prezidentimizin can yanğısı ilə, bütün varlığı və ruhu ilə xalqımıza göstərdiyi qayğıya, göstərdiyi dəstəyə və dövlətimizin, dövlətçiliyimizin inkişafının bir anda səngiməməsi uğrunda apardığı işlərə uğurla dəstək olmağa və bütün bu müsbət hallara görə cənab prezidentə təşəkkür etməyə hər an sinənizi sipər edəcək dərəcədə göstərməyə hazır olduğunuzu bildirirsiniz. Bu günlərdə yayımlanan kollektivimizin möhtərəm cənab prezidentimizə olan təşəkkürü də məhz bizim dövlətimizlə, dövlətçiliyimizlə cənab prezidentin ətrafında sıx birləşməyimizə işarə ilə özümüzü ifadə etməyimizə bir nümunədir. Buna görə də mən sizə təşəkkürümü bildirirəm. Çünki siz İrəvan Teatrının kollektivi hər zaman dövlətimizə, dövlətçiliyimizə kənardan olacaq bir hər hansı bir müdaxiləyə, hər hansı bir qəstə öz sinənizi sipər etməyə hazır olduğunuzu bəyan edirsiniz. Çox sağ olun, təşəkkür edirəm. Mütləq biz bu yolda olmalıyıq. Çünki bu yolu bizə ulu öndərimiz Heydər Əliyev ərmağan edib və dövlətimizin qurucusu, xalqımızın xilaskarı, ümummilli liderimiz Heydər Əliyev xalqımızın hər hansı düşəcəyi çətin vəziyyətdən çıxış yollarını özünün yaratdığı işıqlı və nurlu istiqamətdə qoymuşdur və buna görə də bugün anadan olduğu tarixin 97-ci il dönümü münasibəti ilə cismən bizimlə bir arada olmasa belə ruhən bizimlə bir arada olduğunu göstərir. Biz ulu öndərimiz Heydər Əliyevlə bağlı yaradıcı kollektiv olaraq daima saygı duruşunda olduğumuzu nümayiş etdiririk. Səhnəmizdə hazırladığımız əsərlərlə, onun bədii obrazının səhnədə canlandırılması ilə teatr olaraq öz üzərimizə düşən borcumuzu yerinə yetiririk. 2009-cu ildə yazışı dramaturq Akşin Babayevin Xilaskar əsəri, daha sonra müəllifi olduğum Qurtuluş Dastanı və sonraki tarixdə görkəmli ziyalımız, şair, dramaturq Hidayətin Burdan Min adlı keçdi əsərində Ulu Öndər Heydər Əliyevin bədii obrazının canlandırılması İrəvan Teatrının üzərinə düşən mötəbər bir missiya oldu və bu missiyanı biz sizlərlə bərabər apardığımıza görə də qürur hissi keçirirəm. Və xoşbəxtəm ki, Ulu Öndərimizin bədii obrazının İfası da aktyor olaraq mənim üzərimə düşdü və çalışdım ki, bütün imkanlarından istifadə edib Ulu Öndərimizin, ümummilli liderimizin bədii obrazının səhnə təcəssümünü layiqincə tamaşaçıların ixtiyarına verə bilim. Heç şübhəsiz ki, bu işdə əməyi olan bütün insanlara, yəni İrəvan Teatrının Ulu Öndərimizin bədii obrazının səhnə təcəssümü üçün əlindən gələni əsirgəməyən bütün insanlara minnətdarlığımı bildirirəm.
Burada mən tamaşanın rejissorlarını da dəyərləndirmək istəyirəm. Onlar da əlbəttə ki, bu işdə böyük əmək qoydular. İrəvan teatrının potensial qüvvəsindən yetərincə istifadə edə bildilər. Eyni zamanda, əziz dostlar, mən bildirmək istəyirəm ki, biz bu missiyanı bugün də davam etdiririk və birazdan sizin bu pandemiya dövründə evdə oturarkən çalışdığınızı göstərən və Ulu Öndərimizin 97 illiyinə həsr etdiyiniz müəllifi olduğum Müstəqil Vətənin Memarı tamaşa kompozisiyasını ki, indi hazırlamışsınız, tamaşaçıların ixtiyarını verəcəyik. İstəyirəm bildirim ki, bu poema əsasında İrəvan Teatrı bir neçə layihə hazırlamışdı. Onlardan biri Qurtuluş Dastanı tamaşasında, məhz sizin ifanızda, tamaşanın içində bu poemanın bir rekvim şəklində təqdimatı oldu. Daha sonra möhtərəm cənab prezidentimizin 50 yaşı münasibəti ilə hazırladığımız Azərbaycanda gedən quruculuq işlərinə həsr olunmuş İşıqlı Nurlu Sabah tamaşası meydana çıxdı, ərsəyə gəldi. Daha sonra Ulu Öndərimizin anım günü münasibəti ilə məhz bu poema əsasında yeni bir tamaşanı, yeni bir səhnə əsərini ortaya qoyduq. O da Nurlu Ömrün Anları adlanır. Və hər üç tamaşa Dövlət Televiziyasının arxivində və digər telekanalların arxivində qorunmaqdadır. Mən sizinlə bərabər, İrəvan Teatrının kollektivi ilə bərabər qürur hissi keçirirəm ki, biz dövlətimizin qurucusu, xalqımızın xilaskarı Ulu Öndərimizə daima sayğı duruşunda olduğumuzu yaradıcılığımızla ispat edirik. Bu bizim bir vətəndaş olaraq, azərbaycanlı olaraq, Azərbaycan xalqının nümayəndələri olaraq, sənət xadimləri olaraq üzərimizə düşən borcdur və biz bu borcu layiqincə yerinə yetirmək üçün daima çalışırıq və bu çalışqanlıq da İrəvan Teatrının ənənələrinin davamını ispat edən bir nümunədir. Hamınızı belə dolğun fəaliyyət münasibəti ilə ürəkdən təbrik edirəm. Bugün Ulu Öndərimiz Heydər Əliyevin ruhu qarşısında baş əyirəm və onun ruhuna hörmət əlaməti olaraq sizlərlə bir yerdə bir daha onu yad edirik və heç zaman unutmayacağımız bəşəri bir insanın, böyük tarixi şəxsiyyətin, qüdrətli bir siyasət xadiminin, Azərbaycan xalqının sinəsindən doğulan bir insanın nə yaxşı ki, bizim xalqa Tanrı tərəfindən verilmiş bir sərvət olduğunu dilə gətirərək rəhmət diləyirəm. Nə qədər Azərbaycan yaşayacaq, nə qədər Azərbaycan dövləti olacaq, Ulu Öndər Heydər Əliyev Azərbaycan xalqının göylərində, fövqündə bir parlaq bir günəş kimi hər zaman xalqına işıq saçacaq və işıqlı yolun istiqamətini müəyyənləşdirəcək. Şimşək kimi doğuldu Naxçıvandan cahana, Tanrı nicat göndərdi onu Azərbaycana. Ömür bir yol başladı öz atını sürməyə, Tanrı taley göndərdi öz hökmünü verməyə. Gözlərini dünyaya açanda məğrur açdı, adı dillərdə gəzdi, eldən elə dolaşdı. Bu yol hamar olmadı, seyd, daşqın oldu bu yol. Min cür qaranlıqlarla, əzabla doldu bu yol. Körpə ikən güc aldı, o Tanrının özündən. Tanrı ziyası ilə nur ələndi gözündən. Bu yol ağrıdan keçdi, acıdan keçdi bu yol. Borandan, qardan keçdi, tufandan keçdi bu yol. Bulaq kimi qaynadı, axdı, dənizə döndü. Vətənin göylərində günəş kimi göründü. Bu yolda dərd də oldu, qəm də oldu bu yolda. Bu yolda zil də oldu, bəm də oldu bu yolda. Yenilməz qala oldu, darda yetdi haraya. Ağa qara demədi, ağ demədi qaraya. Ölkə parçalanırdı, şimal, cənub, şərq və qərb. Bir yandan talanırdı,
bir yandan da qanlı hərb. Hər tərəf onu sıxdı, amma o sıxılmadı. Zülməti yardı, çıxdı, bir anda yıxılmadı. Bu kiçik məmləkətdə hərənin öz marağı, xalqın haray səsinə yetdi Heydər sorağı. Meydanda dönməz, mətin, səngərdə dəmir sipər. Siyasətdə yanılmaz, iti göz sonsuz təpər. Xalqı xilas etməyə vaxtında gəldi çatdı. Vətəndaş çarpışması ağlın hökmü ilə yatdı. Hər əzaba qatlaşdı, daim sülhə can atdı. Keçilməz səddar açdı, milli dövlət yaratdı. Zehni, ağlı, zəkası anban işıq saçdı. Müdrik məntiqi ilə açılmaz düyün açdı. Ülvi əməlləri ilə şanlı tarix yaratdı. Siyasət meydanında ali zirvəyə çatdı. Müstəqillik memarı, firavan həyat qurdu. Vətən, torpaq, millət, xalq rəzalətdən qurtuldu. O Heydər Əliyevdi. Mənalı həyat görən, müstəqil dövlət quran, şərəfli ömür sürən. Nadir siyasi ustad gərdişin sirrin duydu, incə siyasət ilə dünyanı heyran qoydu. O Heydər Əliyevdir, əzaba sinə gərən. O Heydər Əliyevdir, ömrünü xalqa verən. Heydər hər vətəndaşa öz canından can verdi. Öz şərəfli ömrünü xalqına qurban verdi. Gecə gündüz çalışdı, sinə gərdi çətinə. Işıqlı yol yaratdı xalqına, millətinə. Tarixi ipək yolu yeni bir ömür aldı. Bu da bir tarixdir ki, o yolu Heydər saldı. Öz əli ilə oyatdı xalqın qan yaddaşını. Min il bundan sonranın qoydu təməl daşını. Əsrin neft kontraktı cəsarətdən doğuldu. Bakı, Tiflis, Ərzurum yenilməz amal oldu. Tanrı yazan taleyini şərəflə başa vurdu. Ürəklərdə, qəlblərdə böyük abidə qurdu. Bakı, Tiflis, Ərzurum, tikilən qaz kəməri, Bakıdan Avropaya, mavi alov nəməri. Bir an geri dönmədi müqəddəs niyyətindən, bir an ayrı qalmadı sevimli millətindən. Başda elm çələngi, yolu sabaha doğru, dühaların nəhəngi, Heydər Əlirzav. Heydər xalqdır, xalq Heydər, müqəddəs kitabədir, möhtəşəm ulu rəhbər, əl çatmayan qübbədir, bahar gəldi, yaz gəldi, baxçalar bar gətirdi, Heydər zərifə eşqi, yeni nübar gətirdi. İki övlad böyütdü, vətənə, xalqa layiq. Hər biri bir nümunə, hər biri ayıq sayıq. Dillərdə dastan oldu, Heydər zərifə eşqi. Cahanda cahan oldu, Heydər zərifə eşqi. Şərəfinə oxunur qəhrəmanlıq nəğməsi. Xalq Heydərin səsidir, Heydər də xalqın səsi. Körpələrin sevinci, kimsəsizin hamisi. Müstəqil ölkəmizin qurucusu, banisi. Tanrı şah əsərini yazanda Heydər yazdı. Müstəqil Azərbaycan, onu da Heydər yazdı. Azərbaycan söylədi, ürəyi, ruhu, canı, bax beləcə yaratdı o qurtuluş dastanı.